kanala abone olmalı ve bildirişleri açmayı unutma. Sırf məşq eləmək üçün nə? Sırf məşq eləmək üçün? Mükəmməldir. Çox zordur, boss. Bu da öyle başlangıçdır. Kamerundan gələn partiya sigaraları tamojunda saxlayıblar. Onu götürmək lazımdır. Sərhəddə, gömrükdə. Bizə sigara oğurmaq lazımdır. Nə var çamıq burada? Qəşəy sigarlara yaxşı insanlar daha çox pul ödəmək istəyir. Bizim klubların müştəriləri yəni. Amma yenə də xırda bir şeydir də yəni bu. Mən həmişə bilirdim ki, sən ağıllısan. Tom, düz deyirsən. Həqiqətən də bu dəfə çox azdır da, çox xırda bir şeydir. Elə də görünməlidir. Əslində, sigara üstə örtmək üçündür. Karafqaların içində kontrabanda almazlar gizlədilib. Federalların əlindən almaz uğruyuruq. Narahat olma, Tom. Üzə mən hər şey səmlə danışmışam. O hər şey izah eləyəcək. Mənim merlə klubda görüşüm var. Nə, düşünün nə eləmək lazımdır, amma sigarları gətirin, almazlar tapılana, yəni heç kim tapmamış almazları başqa adamlar. Mən şadam deyir, nəsə, mənsiz içib qutarmayım buralarda hər şeyi. Sən bilirdin mi bu haqda? Dünən bossun hər şeyi düşünmüşük, plan var. Deməyəcəm ki, o mükəmməldir, amma şansımız var. Böyük yox, xırda, balaca şans. Bizim öz adamlarımız var orada, adamımız var. Yox, hər şey özümüz eləcək, asan olmayacaq. Sigaralı yeşiklər portda saxlanılır. Aha. Amma orada çoxlu axırana varaq. Güc kömək eləməyəcək, ona görə sakit həll eləyəcəyik. Gönüm qruzovik stamojniyə. Tamojuna bir dənə yük maşını uğrayıb, ondan gələrik. Və sürücünü də vurub öldürəcək. Yox, dokumentlərini əlindən alaraq qorxudarıq. Düzdür, bədəndən, bədən gizlətmək əlavə işdir. Yaxşı gedək, baxaq hələ bu yük maşını. Nə olub, amıq? Heç, düşünməyə çalışıram bu işi. Nə düşünürsən? Boss tapşırıq verir, biz yerinə yetiririk. O qədər çox riskli deyil, almazlardan ötürü də belə. Bizi tutsalar, içəri basacaqlar, da uzun müddətdir. Tom nəsə şübhələnir. Onda düşünək ki, cəhd edək ki, bizi sıxmasınlar, tutmasınlar. Sən qoyunsan, Sam, ya Polly, həm ikiniz də qoyunsuz onda. Nəysə, o danışır, mən isə sizi salamlayıram. Salam dostlar, Triginta Septim kanalındasız, mən Septim və Mafia Definitive Edition oyununa davam edirik. Hiss eləyirəm ki, çox az qalıb, dəhşət belə hiss eləyirəm, 5-ci nöqtəmlə hiss eləyirəm ki, çox az qalıb, çünki Tommy qəribə davranmağa başlayır. Biz isə sujet xəttinə demək olar ki, əsas nöqtələrini, əsas məsələlərini tapmışıq, daha doğrusu açılıb bizi sujet. Heç bir şey. Bizə tapşırıq verib bossumuz ki, get sigaraları uğurra... Sigaralar çəkirdik, deyir, bəs sigaraların yarısını saxlayıblar gömrükdə. Gedin onu uğurruyun. Buradakılar da etiraz elədilər ki, xırda şeydir axı sigar, Tom, yəni bizim Tommy. O da deyir ki, hə da, yəni xırda əslində sigaraları uğurramırıq. Sigaraların arasında almaz var. Xeyr, niyə nəsə tüfəngi alıb silaha? Beynində nəsə çoxlu fikirlər var, deyir. Oho, beynində fikirlər üçün yer var. Məzələnilər. Gölün, amıqlar, gölün. Heç biriniz düşünmürsünüz ki, mənim planlarım ola bilər. Amma siz səhvsiz. Oh, səhvsiz. Hə, gəlsin, nə düşünmürsən? Almazlar oğuraya qacaq. Bank oğurlamaq istəyir, bank yarmaq istəyir.
Нужна лишь пара верных ребят, чтобы. А, просто bir iki dənə sadiq insan lazım ki, dəstək olsun mənə. Çoxdan da fikirləşirəm bu arada. В чём разница? В том, что это задание Сальери, вот ты дебил. Украсть сигары нам поручил Дон. А налёт на банк он ни за что не одобрит. Amma xeyr bank yarmaq yaxşı fikir deyil, çünki Don bizə almazı tapşırıq verib, amma bankı razılaşmayacaq da yani. Biz ona deməyəcəyik, deyir Dona. Don Salieri. Dolamaq sən amıq Don Salierini? Yox, əlbəttə ki. İşi çevirərik və onunla da bölüşərik. Əsəbləşəcək, amma öz dolyasını görəndən sonra sakitləşəcək. Bilmirəm, Poli. Nə, mən bilirəm. Amıq, nə eləsən elə, mən sənə satmayacağım. Ama Don bilsə ki sən belə bir poxuymusan, bank yarmısan. Morello'nun yanında o zaman da, yəni səni də öldürəcək. Məncə də dəyməz ona görə deyir. Aa, düz deyir Poli, ya Don'a hər şey denən yerdə ki başını bırax bu söhbətin. Ha, azından arzulamaq olarmı? Tom, maşını götür, qruzavoy maşını tap, yük maşını. Захватим остальное. Складın yanında görüşərik, qalan şeyləri biz taparıq. Yaxşı. A, amıq, özünə yar. İçmisən amıq? Nə? Ya. Şəkim edir. Trezbi. Məndən trezbi nə dəzə. Хорош меня доставать. Amıq mənə ilişmə də, hər şey zordur. Tapancanı maşında qoymusan amıq. Tak, Tommy nəsə yaman qəribə davranır. Görür ki, nəsə pox baş verir. Hə, biz ara getməliyik. Amıq, bə bizə heç nə demir baxı. Yəni, nə qışı maşında, bu hamısından yaxşıdır. Hələ ki, sürdüklərim. Düşmək lazımdır da maşına, belə başa düşürəm, hə? Hə, düşdüm, bə. Bir xəritədə nöqtə... Hə, buralarda da onu istəyir. Aaa, biz yük maşını tapmalıyıq ya. İndi yadıma düşdü. 2 saniyədə yadımdan çıxdı da mən bildiyim, yəni eləməli olduğum şey. Tak, buralarda nə var? Maşın haradadır bu şey? Tak, bizə yük maşını tapmaq lazımdır. Sadəcə olaraq bilmirəm, bu qarajdadırmı, yoxsa açmaq olmur, yox, açmaq olmur, deməli qarajda deyil. Amma bura çıxa bilirik, çıxa bilirik. Buradan bura çıxmırıq. Ay, bunların arxasına düşdüm. Ümid eləm, ilişib qalmamışam burada. Yox, ilişib qalmamışam. Tak, mən hara qalxım buradan? Ora qalxmaq olmur, deməli bundan... nə oldu, nə oldu, öldü nə? Tak, yəqin ki, onda bu tərəfləri fırlamaq lazımdır. Amma çox qəribədir. Bəlkə maşından gedib abşi, ümumiyyətlə sürək buralar axtaraq. Bizə yük maşını tapmaq lazımdırsa. Min maşına. Tak, xeyli böyük yerdir. Ona görə elə maşınla Zulver. Bu maşının modeli Zulverdir. Zulver çox zor maşındır. İndi isə sual. Yük maşını haradadır? Aptanadanın, ay blə, nöqtə qoyub bu şeyə, bu nöqtə bayaqda niyə görsənmir? Əv, so, gördük. Saxlayaq burada. Düşək. Gələk maşını uğurayaq. Oy, nətər qırdın amıq. Aha. Sam'la Poli'nin yanına sür maşını. Yaxşı, Sam'la Poli, biz işimizi... Neyse, vura bilmədim adamı, eyb yox. Oş. Çox mükəmməl sürücü septim yenə iş başında. Amıq sür, amıq sür, səbrim yoxdur sən gözləməyə. Sür də Mən yol vermirəm sənə, qırıl burdan. Aha, mən gördülər iki daşın arasında. Niyə? Necə? Harada?
Haa, kömək lazımdır, bəli. Bizə zəng elədilər, bizi sukaladılar iki daşın arasında. Xanım idi özdə. Tak. Tak, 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 tak. Polis var burada, amma biz polisin yanından düz keçək. Yox, görmə, xahiş edirəm, görmə. Ay bilə, gör də, gör də, içinə bəhməsin. Amma polislər deyə yanlar. Əslində, biraz səbr eləsəydim. Əslində, azca səbr eləsəydim, itirərdilər məni. Həbsi o, itirdilər deyəsən yenə. Hə? Oh, mənim maşınım. Ya ondan. Aylarda polis var, qoy, birən biz... Bu polis şey olsun, içsin sonra. Bizi itirsin sonra, yoxsa yenə tapıb, yenə şey edir. Gəl, bu dadı gəlin tez edin, bunu aparın, tutun. Şeytan deyil ki, polisi əz, amma risk eləmək istəmirəm də. Burada saxla, Tom deyir. Saxladım amma. Həh. Oh, bizə paltaranı da dəyişdi. Mənim formam anamıq. Amma olanımız budur. Həh, Toma forma verməyiblər. Лежи и не высовывайся, не то нам конец. Не беспокойся. Лежу я как раз отлично. Uzan və tərpənmə, görməsinlər səni, deyir, hə, narahat olma, uzanmağına zor uzan. Всё, погнали. Ладно, ладно. Господи. Təsəvvür edirsiniz, gedək ban yarmağa. Əslində almaza yox. Эй, Том, удобно тебе там? Том, rahatdır yerin. Sən camıq, yekə başlıq eləmə. Ищем ящики из Камеруна, или как его там? Ну, сигарная страна! Скажи, ты видал размеры этого хранилища? Не парься. Ночью там никого нет. Сделаем все, что захотим. Ха, не лирик. Neyse, deyir, akşam geceler orada hiç kim olmur skladda. Her şey zor olacak. Не сахладық, не dayandık, ха, полистер. Черт, точно, да. Бит, бумаги у тебя? Ой, да, düz yanımızda polis getirir. Вы о чем? Aha, bizi bıraktılar içeri. Ve diğer adam çoxdur skladda. Eyyib yoxdur, vəziyyətə baxarıq. İmprovizasiya eləyərik. Uy da haqqıdan çoxdur, ama bir maşın, iki maşın, üç maşın. Və biz də arxadayıq. Ayda, bizi görəcəklər elə indi. Buranı açan kimi bizi görəcəklər məncə. Bu bizi necə görmür? Körsən sən? Amıq, siz niyə belə gecikmişsiniz? Səhərə qədər bu yükü həll eləməliyik. Bağışda heç cür kağız-şuğuzu tapa bilmirdik. Hər şey zordur. Sən prosto deyilə, biz neylə? Biz təzəyik. Biz hamımız burada təzəyik. Neyse, pazladı bu gələr ki, gec gəlmişsiniz. Всё, amıq, indi hər şey sənin əlindədir. Get skladda almazları tap. Dokumentlərin arasında, sənədlərin arasında eşələn orada yazıblar ardadır. Bohemia gəmisindən Kamerun yeşikləri lazımdır bizə, siqaralar. Heç kimə gözə görünmə, görən kimi, tapan kimi bizi şeylə. Siqaralar tapan kimi sən də bizi tap. Yaxşı. Aha, pox, vəziyyət yaxşı deyil əslində. Tak, buradan girmək olmur, yox. Tak, deməli, bura stealth missiyadır, bizi heç kim görməməlidir. Tak, maraqlıdır. Maraqlıdır, onu necə çevirəcəyik? Aha, buradan. Şö, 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 şö. Ay, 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 kimsə gördü bizi bir anıq, ha. Генералы заставляют работяг пахать сверхурочно. Ага.
Maraqlı sualdır. Buradan hara necə? Kiminsə tüfəngi var burada. Tak, hara getməliyəm mən bu? Aşağı düşməliyəm? Yox. Aşağı düşəcəm deyilən bir şey yoxdur. Oy bla, oy bla, oy bla. Yox, xahiş edirəm, yox. Amıq get də nə olar paparatsik. Vəbşə, bunları burada işlədirlər. Təcili nəsə axtarırlar bunlar. Nə vaxt, biri gedən kim o birisi də o tərəfə getdi. Ayda. Uduzduq. Öl, danamıq. Hə, vəsio. Vəsio, yaxşı qurtardım. Vəsio, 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 vəsio. Vəsio, bunlar döymək lazım olmuş burası. Tak, içəridə adam var. İçəridə adam yoxdur, amma zato sənədlər var. Aç görək, nədir bu? Hə, sənəd yazıblar ki... Ha, babı siqaralardı hamısı. Nə deyir, kömək eləməyəcək bu deyir. Oy, problem. Проблем. Мелкими ящиками. Перейдем к большим в соседнем помещении. Козлы эти федералы. В общем, ящиклер, buna bak, axtarırlar ящикləri. Bilirlər ki, burada nəsə bir pox var. Ona görə axtarırlar ящикləri. Aha, əla. Nə var burada? Bir dənə bundan ötürü girmişəm bura. Tak. Ən yaxşı variant bilirsiniz nədir? Bunu arxadan vurmaq, aparmaq. Bu otağa girəndə bunu arxasından cüp vuraq geçsin. Və sənə də onslar sərdədir. Məsələ biz aşağı... İki variant var. Biz onu... O, qıraqda duranda yəqin ki, Q-nu vursaq, vurub onu aşırdacaq o tərəfə. Yox, o aşırtmadı. Gördülər. Gördülər. Sən o gördülər. Amıq, amıq, amıq. D2 sektor. Bir dənə bu gördü mən deyəsən. Hə, bir dənə bu gördüsə bundan problem də yoxdur. Hə, sən o bir dənə bu görmüşdü. Oy da, necə ucuz qurtuldum türlər demiş. Oy bilə. Nəysə, ər arvat kimi yatsınlar bunlar burada. Mən isə nə qayıram? Tüfəngi götürürəm, gizlədirəm. Qapını bağlamaq olar? Yox, bağlamaq olmur. Nəyisə, eb yox. Tak, buna dala. Amıq, nəyə baxsan, bizə də göstər. Hə, indi bu nə idi? D2 sektorundadır yeşiklər. Sadəcə olaraq D2 sektoru haradadır? Bu nədir? Aynanın qırağında nədir o? Sönət, sönət. Bax da, bax, bax. Bu nədir?
Томасо Моретти. О, Нази. Нази söhbətləri başlayır. 38-ci ildə başlamalıdır. 39-da başlayır. Əslində ondan əvvəl başlayıb Nazi söhbətləri. Prosta. O gəlsin bizi yoxlasın, vuraq onu. Hələ yaxşı gəldi. Allah. Davay. Vso, elə bu. Okey. Tak, D2 sektoru. Aha, gədən gördüm. Maraqlı sual. O gədələrdən başqa ardasa var. Nə oldu amıq? Burada heç kim yoxdur. Nənənin canı heç kim yoxdur burada. Yaxşı qutarıq ha. Hələ ki yaxşıyıq, hələ ki yaxşı gedirik. Hələ ki yaxşı gedirik. Mənə Steels'ın atası deyirlər, bilmirdiniz? Dün yeşikləri yoxlayın və sonra açacaq onları. Dün gecə vaxtımız var. Gəl konkretləşdirək, bu nədir? Bohemia gəmisi, tabak, sektor D2, 20 sentyabr 1930. Necə? Burası da adamlar çoxdur, onları necə eləyəcəyik? Aha, uy da, nə qədəmdilər ala bunlar? Biri düz gəzir, biri əyri gəzir. Всё. Bir dənə bunlar döymək qaldı bunu. Bu donsta bir dənə burdadır. Всё, bu döyüldü. Orada 2 dənəsi qaldı. O 2 dənəni də döyürük. Всё.
Davay amıq, gətir yeşikləri, gətir. Bu tərəfə getdi, çındır. Gətir yeşikləri. Nə oldu lan? Bunlar nə iqruşqadır, nədir bunlar? Niyə belə rahat ölür? Daha doğrusu özündən gedir. Tak, aşk görün bu sandıqdadır şeylər, almazlar. Aha, bunu açıblar üzə. Niyə almazlar? Bunu açıblar üzə, yaxşı. Gəl burdakına baxaq. Burda. Amma bizə niyə tapşırıq haqqında əlavə məlumat verməyiblər ki, 50 dənə almaz olmalıdır, ya 3 dənə almaz olmalıdır, ya 1 dənə olmalıdır, ya 30 dənə olmalıdır. Bir deyin də neçədən olacaq. Nə fason olacaq. Heç bir texniki məlumat verməyiblər. Aha, bu nə bankalardır, turşu bankalardır. Aha. İşi çüçüçü neydi o? Aa, azca da olsa deyir taparam, hə, amıq taparsan, azca da olsa taparsan. Aha, bunu açmıyorlar deyəsən. Hə, nə oldu? Burada da heç nə. Burada bə. Yarım saatdə adamları boş-boş orada şey edirdim, yığırdım mən. Burada da heç nə. Yüce almazları yığıblar, ha? Yığıb aparıblar, ha, almazları. Господи, сколько можно? Ay bilə, nə qədəm olar, ya? Aman tanrım, nə qədəm olar, ya, deyir. Hə, nə oldu? Buradasız deyir. Aha. Sam ilə Polly'nin yanına qaydın. Oo, ay maşallah. Siz də burada hazırsınız ki döyüşə. Уверен, что мы взяли то, что нужно. Всё пучком, парни. Əmin sən düz götürmüşsən, hər şey bomba kimidir. Davay yükləyirik, gedirik. Nəsə pox olacaq elə burada indi. Desəsən qutunun biri açılır, içindən adam çıxır. Nəsə xoşuma gəlmir, ha, sakitcə. Это вроде последний. Сваливаем. Всё, сырын getdik. Слышишь, назад я в кузове не поеду. Ладно, водишь ты лучше нас. Только смотри, не сигани воду. А, яхшы, бу дафа кузовда мен getməyəcəm, bu dəfa mən sürürəm. Чёрт. Ay bilə, eşitmisiz? Eşitdiniz? Давайте доставим сигары. Ay bilə, palit elədilər. Sür amıq, sür, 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 sür. Ha, prosta hansı tərəfə dönməliyəm? Sağ, sol. Oy, əzdim adam, axır ki. Ay, sür, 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 sür. Şəhərin bütün polislər deyir bura yığılacaq. Amıq yolu bağlayıblar. Amıq nətər bəs, yox. Ə, bura deyilsə haradır girməli oldu bu? Tak, tutdum temanı. Haradakı polis işarələyiblər, ora girmək olmaz. Xəritədə bəzi yerlərdə polislər var. Ora olmaz. Dostlar, xəritədə də çox gec göstərir, polislər haradadır. Ya, yox. A, yox, düz döndərdim, gözlə. Ay, bilə, yox, kuru qurdum. Yəla, gözlə görmə, hara getməliyəm. Aha, burada var polislər, deməli, bu yolla getməliyəm, da məlum. Məlum oldu. Görəsən, belə zavodun içindən kəsə düşmək olar. Tak, bizi itirdilər deyəsən izimizi. Sənin sürdüyün maşına. Mən sürəmirəm, sənə nə olub? Aha, deyəsən kəsə düşə bilirik. Hə, yoxsa yox. Düşdük, sən öl, düşdük. Boş, bağışda.
Aha, ulduz polis gördü. Bla, orada polis ne gezirdi? Polis orada ne gezirdi bak. Ay bile polis. Buradan hara sürürüm ben, ağıllıyam ben. Başım gök günündədir. Tak, burada haradadır yolumuzun üstündə. Bla, onu geri qayıtmaq lazım. Tak, buradan geri qayıtmaq lazımdır. Axtarırlar bizi, bizi axtarırlar ama tapa bilməyəcəklər. Məncə. Buradan düzdə gedə bilərik aslında. Əgər yol açıq, çelə düz gedək. Ay yox, var imiş polislər. Var imiş. Sür amıq, sür arxaya. Sür damıq. Neyse, arxaya verəmir bu. Şey, yük maşını. Tak, sür da, davay. Güc ver amıq, güc ver. Sənin yerinə mən güyənirəm burada. Tak, yolumuzun üstündə var, yox tələk. Hələ ki görünmür yolumuzun üstündə. Çətin misiya da, sizə deyim. Çətin deyəndə axot, vaxt alır, vaxt. Tak, buradan düz çıxa bilərəm görəsən. Yox təbii ki, ya qabaqda bağlayacaqlar yolumu. Yoxsa yox, yoxsa təmizdir yol. Hələ ki təmiz kimi görünür. Aha, tökülüb təmiz. Şo? Tapamadılar. Koyunlar. Ты заблудился на складе, что ли? Мы чуть было не уехали. Да там реально лабиринт. Я чудом ящики нашел. Другой раз. Ой, бля, ара getməliyəm, şəhər nə bir başına. Нужен будет план получше. Получше? Стекляшки-то мы нашли, так? Да, но в другой раз. Qabaqda polis var, risk eləmirəm də yəni şeyləməyə. Ты у нас такой спец по планам. Парни, я тут машину вести пытаюсь. Давайте доберемся до склада без копов на хвосте, ладно? Ладно. Алмазы у нас, босс будет доволен. И сейчас это самое главное. Надеюсь, эти камушки величиной с отеля Риц. После таких-то трудов. Nəysə, buna qırışırdılar, stresli vəziyyətə düşüblər deyə. Biraz qırışdılar, Tommy dedi ki, soxun içinizə, mən maşını sözəm. Əsas odur ki, almazları götürmüşük, boss məmnun qalacaq. Bizim bu uzun səyahəti yəqin ki, mən kəsərəm. Nə düşünürsünüz? Ay bilə, keçə biləcəm, keçdim al. Ay, qaş da. Deyir, Tom, nə olub sənə bugün? Amıq, görmürsən, əsəb eləyirlər mənə sürücülər. Salyerinin skladını apar, deyir yükü. Yaxşı. Ay, bu körpünü görməkdən də mən bezmişəm. Amma Salerinin skladı dünyanın götündədir ki. Mən heç buralara gəldiyim yadıma düşmür. Bəlkə də gəlmişəm, nə vaxtsa. Salerinin skladı. Buna bax, sən canı. Xəritəyə bax bir dənə, buna bax. Uy, belə, şəhərin düz küncündə. Yaxşı, şey yox, azından gəldik, çıxdıq day. A, deyən, Morella burada ölməmişdi.
Morello deyəsən burada ölmüşdü da, samolyatı burada saxlamışdı. Hey, Poli! Poli, sağsan amıq. Ящиков они изрешетили в хлам. И что, сильно? Этот сильнее всех. Эх, выглядит не очень. Да он придет в бешенство, если товар будет испорчен. Ага, ну, алмаздар. Ни хрена себе. Уй, бля. Наркотик. Нейша. Уверен? Наркотик. Нейша найдамы. А где алмазы? Алмаздар ана. Это и есть товар. Буй Мишеля дейр товар. Məhsul. Yo, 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 yo. Biz almazların arxası ilə yedirdik almaz don dedi. Любой ящик аца bilərsən, orada almaz yoxdur, ancaq narkotikdir. Yəni biz bu poxtan ötürü həyatımızı təhlükə atırdıq. Görünür ki. Poli, əsəbləşmə, sakitləş, don burada olacaq. Doma, dona heç bir şey deməyəcək ha bu barədə. Susun, ha, heç biriniz deməyin, heç palit eləməyin ki, bilirik. Ha, vsə, hamı susazır. Ha, necə baş, nə dər keçdi, əla. Ну, не так страшно. Какие-то сигары, может, испорчены, но все остальное в порядке, босс. А вообще, алмазы ведь самая твердая вещь на свете. После моего члена, конечно. Что ж, браво, парни, браво. Вы заслужили хорошую надбавку. Нужно выгрузить ящики на склад. Нет, лучше отдохните. Товаром займутся эти придурки. Точно? Кёмэй лазымды, дэр босс. Йох, бунлар кёмэй лэдзэй. Ладно, дэгэйк. Тэкрар элим амах. Яхш, босс, биз гэдэй. Подбрось меня к бару. Сэм, мэнэ бар апар. Дышурд. Вы с нами? Биз нэнсэс? Йо, биз катарнан гэлэрэй. Ладно. Yaxşı, görüşərik. Yüce bəylərin xoşuna gəlmədi Don'un onları belə düşük işə göndərdiyinə görə yəni. Don bunlara deyir almazdı, sən demə almaz deyil, narkotik imiş. Deyir narkotikdən ötürü həyatımızı qədər gətirdik. Tommy, bəsdir, hə deyir bu qədəm, də bəsdir, amır. Vəxşəm, siyan eləyir Poli. Bank? Срать, что думает Сэм. Я этот куш не упущу. Сколько там, по-твоему? Ты в деле? Просто спросил. Я знал, что ты не подведешь. Так что за банк? Гранд Империал. Между Норт Парк и Центральной. Да, я там был не так давно. Охрана в банке никакая. Удобно сваливать. И кассиры вообще не похожи на героя. Но один я никак. Не знаю. Как-то мне не хочется таскать для Дона наркоту из Камеруна. Я ведь даже не в доле. И вообще... Я больше не хочу попадать. В общем, bu iki bəy isyan edir ki, Don bizə çox cındırır elədi. Yəni heç bizi doliyə almadı narkotik doliyasına. O bir kənara narkotikdən ötürü həyatımızı təhlükəyə atdıq da. Yəni. Poli də deyir ki, mən sözümü demişəm də, yəni sən pox yeyir, mən gedirəm bank yarmağa, mənlənsən. Deyəsən Tommy də şey eləyir. Razılaşır. Если я сяду, Сара меня бросит. Amıq, deyir, təhlükə çox təhlükəlidir. Yəni gəl banka yarsaq məni içəri soxsalar, içəri bassalar, Sara məni məndən boşaldacaq. Sara dediyimiz bunlar vardı. Ha. Ha, Poli. Deyirəm sən bu paltarın çox palit eləmir səni belə. Sən ailən var, Tom, başa düşürəm. Bir düşün nə qədər varransaz, nə qədər zor temalar olar. Ehtiyatlı ol. Başın girmin yerə bədənini soxursan. Amıq deyir, deyirən sən heç cür başa düşəmirəm ailəli adamı. Amma
Mən də istəyirəm elə, mənə dəyişmək istəyirəm. Az qalsın 40 yaşım var, amma hələ bir poxa yaramıram. Amma... Amıq deyir, ev həyatı səni sıxacaq, özünü öldürəsən axırda. Amıq deyir, mən indi hazıram özümü öldürməyə. Bezmişəm day. Ancaq kart oynayırıq, ancaq həzz alırıq. Nəsə baş verir, sonra nə bilim, poq-poqa qarışır, hər an səni öldürə bilərlər. Mən bundan yorulmuşam, Tommy. Yorulmuşam, Tommy deyir bunu. Deyir, hər dəfə altıma batırmamaq üçün özümü zorla sıxıram. Güllə altında qalanda. Bu kimdir amıq? Sən kimsən, hə? Ha, qoca xiyar, oturmağa o boyda vaqon vardı, gəl orada otursan. Yeni həyat başlamaq istəyir. Ha, Poli bizdə yeni həyata başlamaq istəyir. Ha. Can, Poli sadəcə bezib. Sadəcə bezib. Prosta istəyir ki, bir dəfə sonuncu dəfə pul tutsun və ondan da həyatını yenidən başlasın. Haa, brat, üzə qoşuldun mənim planıma, başa çıxdım. Davay, Poli, gecən xeyrə. Hər dəfə liftdən düşəndə mən qonşuları görəndə elə baxış atıram qonşulara. Yəni, görüşərik də.